İşğaldan azad olunan ərazilərdə 3 günlük səfərdə olan dünyanın məşhur səyyahları Şuşa və Ağdamdan sonra Füzuli rayonuna gəliblər. Onlar işğal dövründə ermənilərin burada törətdikləri dağıntıların şahidi olublar. Dünyada sülh və əminamanlığın olmasını tərəfdarıyam. İndiyə qədər 30-dan çox ölkədə olmuşam. Mən səyahət etməyi çox sevirəm. Bircə onu deyə bilərəm ki, burada gördüyüm dağıntılar məni məyus etdi. Sonra səyyahlar Xocavənd rayonuna gəliblər. Qonaqlar burada qədim yaşayış məskəni Azıq mağarasında olublar. Yekun olarak dünya səyyahlarından birgə 1000 pilləkənə yaxın bu dağlıq ərazini qalxdıq və hazırda Azıq mağarasının qarşısındayıq. Azıq mağarasının tarixi haqqında dünya səyyahlarına ətraflı məlumat verilir. Eyni zamanda 30 il müddətində Ermənistan tərəfinin burada görmək istədikləri saxtakar əməlləri haqqında danışılır. Bu dağıntıları gördükdə çox böyük bir həyəcan keçirdim. Buradan çoxlu məlumatla ölkəmə qayıtmaq niyyətindəyəm. Həyatım boyunca gəlmək istədiyim yerlərdən biridir. Mən çox şadam ki, bunları gəlib öz gözlərimlə gördüm. Səfər çərçivəsində səyyahlar həmçinin Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Cəbrailə gəliblər. Burada mina təmizləmə işləri ilə tanış olan səyyahlara məlumat verilib ki, ermənilər bu ərazilərdən müdafiə səddi kimi istifadə edib və kütləvi mina bastırıblar. Tanınmış səyyahlar ərazidən tapılan mina və partlamamış silah sursatların zərərsizləşdirilməsi prosesini də izləyiblər. Röya Qarabağlı, Ayşən Cümşüdova, Rövşən İsmailov, Qəhrəman Məmmədov, ASTV Xəbər.